İnsan evlenir, əsəbləşir. Mən dediklərim hamısı qalır bir yana. Yəni insan kimi insanı eşitmək, dinləmək yoxdur onlarda. Bircə söz deyirlər, aliment borcunu ödə. Əgər borcumuzu ödəyərim, axı mən tələbim ayrı şeydir ki, bunu araşdırın. 4000 manat deyil. Nə qədərdir? Rav Cəfərin bu səhvinə aydınlıq gətirilsin. Dinləyən işdən yoxdur. Qalmışam belə 3 ildir artıq. Mən demək olar ki, nahaqdan ödəniş edirəm. Amma Rauf Cəfərovun gül üzünə püf deyən yoxdur. Kanalımıza müraciət edən 1-ci Qarabağ müharibəsi veteranı Göranboy sakini Malik Tahirov bildirir ki, keçmiş həyat yoldaşı 3 il öncə onun 4000 manat aliment borcu olduğuna dair iddia irəli sürüb. Deyir ki, aliment borcu varsa belə 4000 manatdan daha azdır. Sözü gedən məbləğ isə vətəndaşa xəbərdarlıq edilmədən aylıq veteranlıq müavinətindən çıxılıb. Vətəndaş baş verən prosesdə Göranboy rayon icra və probasiya şöbəsinin rəisi Rauf Cəfərovu məsul görür. Bununla bağlı etdiyi müraciətlərin isə nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. 2019-cu ildə keçmiş həyat yoldaşım Vəfa Abdullayevə Göranboy rayon icra və probasiya şöbəsinə müraciət edərək mənim güya 4000 manat aliment borcumun qalması barədə iddia qaldırıb. Ola bilər. Bəlkə də borcum qalmayıb, nə qədər də ola bilər. Deməli, İcra və Probasiya Şöbəsinin rəisi Rauf Cəfərov məni çağırmadan, məni xəbərləmədən, bu məsələni, bu faktı aydınlaşdırmadan, dəqiqləşdirmədən sənədə imza atıb və birbaşa icraata yönəldib. Təsadüf nəticəsində veteran kartımı alarkən, kartası aparat salarkən, yəni 80 manat Qarabağ müharibəsi veteran olduğum üçün 80 manat müavinət alırıq və 24 manat kartdan aparat çıxdı. Bu oldu 2019-cu ilin iyul ayında. Axtardım, aradım, izlət düşdüm, getdim ki, bəs İcra və Probasiya Şöbəsinin rəisi Rauf Cəfərov bu sənədə imza atıb və şətəl demək oradan keçib. Mən Rauf Cəfərovla söhbət zamanı dedim ki, Rauf Cəfərov, yəni siz məni çağırmalıydınız, dəqiqləşdirməliydiniz, ən azı mənim xəbərim olmalıydı. 4000 manat, az pul deyil. Soruşdunuz mu ki, ay Malik, sən həqiqətən mi borcun var və yaxud nə qədərdir, məndə olan dəlil sübutları dedim mi ki, gətir. Bəlkə 4000-dir, 6000-dir, bəlkə də heç yoxdur, Vəfa Abdullayevə hirsindən, nervisindən maşşar atır, böyütən atır. Rauf Cəfərov mənə dəvət eləməkdi, aydınlaşdırmaydı, bunlar olunmuyub. Nəysə, Rauf Cəfərov haradasa səhvini hiss elədi ki, bu düzgün hərəkət eləməyib. Mənə təkibi bu oldu ki, mən məhkəmə qarşısında təzədən iddia ərizəsində müraciət edim, məhkəməyə verim və bu vaxt o mənə kömək eləsin. Həmin 4000 manatı düzəldək, aşağı salıq. Əlbəttə, həmin dövr mənim üçün çətin dövr idi. Məhkəməyə vermək, günlərlə ardınca sürünmək, vəkil tutmaq buna imkanım çatmırdı. Mən şikayətçi oldum. Ədliyyə Nazirliyinə dəfələrlə məktubla müraciət elədim. Bu məsələni aydınlaşdırmasını istədim. Ədliyyə Nazirliyinin Gəncə Regional Şöbəsindən İlkin Nəcəfov, Kamaladdin Həsanov. Bunlardan mənə neçə dəfələrlə məktublar gəldi. Eləcə də Ədliyyə Nazirliyinin də Mirnağı Seyidov. Mirnağı Seyidovla bir dəfə də hətta qəbuluna gedib qarşı-qarşıya söhbət eləmişəm. Deməli nədir? İnsan nervlənir, əsəbləşir. Mən dediklərim hamısı qalır bir yana. Yəni insan kimi insanı eşitmək, dinləmək yoxdur onlarda. Bircə söz deyirlər, aliment borcunu ödə. Əgər borcumuzu ödəyərim, axı mən tələbim ayrı şeydir ki, bunu araşdırın. 4000 manat deyil. Nə qədərdir? Rauf Cəfərin bu səhvinə aydınlıq gətirilsin. Dinləyən işdən yoxdur. Qalmışam belə 3 ildir artıq. Mən demək olar ki, nahaqdan ödəniş edirəm. Amma Rauf Cəfərovun gül üzünə püf deyən yoxdur. Mən Qarabağ müharibəsiyəm, topa olunda canımı qoymuşam, döyüşmüşəm. Rauf Cəfərov son vaxtlar mənə nə desə yaxşıdır. Get əlindən gələni yüz qaba çək. Bu da mənə təsir edir. Ədliyyə Nazirliyi baş idarəyə müraciət edirəm. Onlardan da bir səs soraq çıxmır. Dindirib soruşmurlar ki, Rauf Cəfərov, imzam buradadır. Sübut elə ki, Malik Tahirovun 4000 borcu var. Qayş edərdim, imkan daxilində bu məsələ ictimailəşdirilsin. Ədliyyə Naziri Fikrət Məhmədov, eləcə də aidiyyatı qorğunlar, Rauf Cəfərovun bu əməlinə hüquqi qiymət versinlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.